Bak burada hamınızın yadındadır bizim jurnalistimiz Salat'ın qətlə yetirilmişdi. Əsrərova Salat'ın əziz qızı 1961-ci il dekabrın 16-sında Bakıda doğulub. Azərbaycan Neft Əkimi İnstitutunun mühəndis peşəsində yiyələnib. Ədəbiyyatı olan marağı onu jurnalistik aləmə gətirib. 1991-ci il yanvarın 9-unda Laçından Şuşaya yollanarkən Qaladərəsi kəndi yaxınlığında onun da içərisində olduğu avtomobil Ermənistan silahlı qüvvələrinin mühasirəsinə düşür. Dəhşətli güllaburan nəticəsində istedadlı jurnalist şəhid olur. Azərbaycan Respublikası Prezidentinin 6 noyabr 1992-ci il tarixli 294 aylı fərmanı ilə Əsrərova Salatın əziz qızına ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adı verilib. Bakı şəhərində onun adına küçə, Bakı buxtasında gəzinti katili var. Yaxınlığında həlak olduğu Şuşa rayonunun bir kəndi onun xatirəsinə Salatın kənd adlandırılır. Məzarı Bakıda Şəhidlər xiyabanındadır.